Blə, canım zənci daşşaqlı çay istəyir. Aa, təsadüfə bax, e. Burada da çaycı var. Tez gedim çay istəyim. Salam, qəhvəpərəstlər. Sizdə zenci daşşaqlı çay var? Qaydulla zənci daşşaqlı çay nədir? Bizdə ancaq başı var. Yaxşı, başı olsun. Nə verirsənsə tez ver. Canım çay istəyir. Tez ol xiyar başlar. Gözlə. Mən buna Johnny Sins aromalı çay verəcəm. İçində də zenci dildosu olsun, qoy göt ağrısından gəbərsin xiyar. Gələ sənin çayın afiyyət bal yarraq olsun. Ödəməli götlə eləyəsiz, yoxsa amdellonan. Yersan, dur siktir buradan çayımı içim orospu çocuğu. Gözlə, sən nə olursa olsun ödəməni götlə eləyəsən. Ay blə, bu nə çaydır? Osturmağım gəlir. Aya qəhbələr, sizə zenci daşşaqlı çay demişəm. Siz mənə Johnny Sins aromalı vermisiniz. Oy bula gicdillağı nətər sikibsə, dadı yadında qalıb dur sikdir burdan. Deyirsiniz ki, indi görəsən bu otizmlilər nə oynayır? Sizi Azərbaycanın ən yaxşı söhbət oyununa dəvət edirik. Burada bir çox maraqlı yerlər var. Sizin dəstəyinizlə birlikdə map'i daha da böyük edəcəyik. Oyunun adı açıqlamadadır. Discord sunucumuza da qatılın. Hamınızı oyunda gözləyirik. Yaxşı əyləncələr.